Rus İlmədanlılarının Qarabağdakı komandanlığının dəyişdirilməsi Azərbaycanın Laçın-Xankəndi yolunun girişində pus qurması ilə əlaqəli deyil. Sadəcə olaraq o getməli idi. Görünür, indiki şəraitdə Şoygu da ora öz dostunu yerləşdirmək üçün tələsilmiş. Çünki Andrey Volkovun Şoygu və onun komandası ilə yaxın münasibətləri yox idi. Hətta Volkovla bağlı Moskvada elə də xoş fikirlər səslənmirdi. Ona görə də Volkovu dəyişdirdilər. Telegraf.com xəbər verir ki, bunu hərbi ekspert ehtiyatda olan Polkovnik Zeyd Cəfərov deyib. O bildirib ki, Sülmərəmlıların yeni komandanının gəlməsi ilə nəsə dəyişəcəyinə də ümid etmək olmaz. Stat. Ona hansı komanda veriləcəksə, bu da həmin göstərişi icra edəcək. Bu göstəriş də vəziyyəti maksimum dərəcədə mürəkkəbləşdirməkdən ibarət olacaq. Sadəcə olaraq yeni komandan gərginlik yaratmaq məsələsində ustadır. Köhnə hiyləgərlikləri yaxşı bilən biridir. Azərbaycan Dövlət Sərhəd Xidmətinin sərhəd nəzarət postu orada qurulduqdan sonra ərazidə xeyli dəyişiklik olacaq. Amma ümumilikdə oradakı postumuz ətrafında gərginliyin olması da mümkündür. Faktiki olaraq Qarabağda olan separatçılar üçün heç bir alternativ yol qalmayıb. Artıq Dövlət Sərhəd Xidmətinin komandanlığı ərazidə bu cür hallara qarşı preventiv planlar hazırlayıb. Bu planlar da əraziyə tam olaraq Sərhəd Xidmətinin nəzarətini özündə ehtiva edir. Sözsüz ki, Sərhəd Xidməti Müdafiə Nazirliyi ilə birlikdə bölgəyə tam nəzarəti həyata keçirəcək. Heç bir halda Azərbaycan ərazisində kimsə qanunsuz silahlı birləşmə və silah-sursat saxlaya bilməz. Yaxın vaxtlarda Azərbaycan tərəfi onlara son çağırışını edəcək. 1-2 günə bu adamlar silahlarını təhvil verməlidir. Qarabağa adiyyatı olanlar burada qalmaq istəsələr, onlar üçün şərait yaradılacaq. Çıxıb getmək istəyənlərə isə post vasitəsilə ölkəmizin ərazisini tərk etmək imkanı yaradılacaq. Azərbaycan dövləti çox qısa zamanda bölgəyə adiyyatı olmayan şəxslərin ərazidən çıxışına nail olacaq. Bunun üçün Rus sülməramlılarının bölgəni tərk etməsi vaxtını da gözləməyəcəyik. Bir həftə, 10 günə bu hadisə baş verəcək. Sütun sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.